Allah yalanlar. Heç bir maşın değmeden kız yıxdı. Avtomobil yoluna çıxaraq, qəza görüntüsü yaradan naməlum qadının şəxsiyyəti müəyyən olunub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Kanal 13-ə verilən məlumata görə, Abşeron rayon polis idarəsi əməkdaşlarının keçirdiyi müvafiq tədbirlərlə müəyyən olunub ki, rayonun Gənclər şəhərciyində yaşayan 30 yaşlı qadın martın 23-də sağlamlığında yaranan psixi pozğunluqla əlaqədar evdən qaçarkən avtomobil yolunda müvazinətini itirərək yerə yıxılıb. Görüntüdə onu təqib edən şəxslər isə onun ailə üzvləri olub. Qadın dərhal xəstəxanaya çatdırılıb və ona ilkin tibbi yardım göstərilib. O da məlum olub ki, qadının əməlində hər hansı qəsd yoxdur. Əvvəllər onunla bağlı bu və ya digər formada polis orqanlarına hər hansı şikayət xarakterli müraciət daxil olmayıb. Qadın ailəlidir. Hazırda Abşeron rayon polis idarəsinin Mehdiabad polis bölməsində faktla bağlı tədqiqat araşdırmaları davam etdirilir.